Səni görübdülər Dağüstü Parkda gün biraz aşağı eylən vaxtda. Künaya gedəndə görüblər səni, ötürüb harasa bir nəfər səni. Sonra bir avtobus duracağında, sonra bir metronun çıxacağında, sonra bir taksiyə mindiyin yerdə, sonra da evə geri döndüyün yerdə. Haraya gedibsən, göz qoyubdular, adını gəzəyən qız qoyubdular. Məni gözləyibsən Dağüstü Parkda, gün biraz aşağı eylən vaxtı. Səni o künaya mən aparmışam. Özüm ötürmüşəm, sonra qadası, o tutub yanağın üzün yanmasın. Sonra görüşmüşük yenə bir axşam. Əvvəl bir metronun çıxacağında, sonra bir avtobus olacağında, sonra bir taksiyə oturmuşsan, sən mənim görüşmə gerektiğinə. Özüm saxlamışdım bir dəfə səni, biraz gec ötürdüm mən evə səni. Gör, necə gerbə yer, necə adba ad. Məni görmüyüblər, ay dadı bildi.